yaşlı Zəhra Nizami rayonu ərazisində diləndirilərkən tapılıb. İyunun 4-də axşam saatlarında naməlum şəkildə yoxa çıxan Zəhra Bağırzadə bugün tapılıb. Zəhranı öz qohumları Nizami rayonunda yerləşən 8-ci kilometr bazarı ərazisində dilənən zaman tapıblar. Nitqində nisbətən güsur olan Zəhra baş verənləri hələlik izah edə bilmir. Tibbi müayinəyə aparılan Zəhranın öz məhəllələrinə yaxın ərazidə yaşayan qaraçılar tərəfindən qaçırıldığı ehtimal edilir. Son bir neçə gündə polis şəhərin qaraçılar yaşayan ərazilərində əməliyyat axtarış işləri aparıb. Biləcəri, Suraxanı, Varovski kimi ərazilərdə kompakt yaşayan qaraçıların evlərinə daxil olaraq itkin düşən uşağın izlərini axtarmağa cəhd ediblər. Çexiyada Avropa Birliyi fondlarından gələn pulları korrupsiya yolu ilə mənimsəməkdə ittiham olunan baş nazir Andrey Babişinin istefası ilə bağlı kütləvi aksiyalar başlayıb. Məlumata görə, aksiyada 100 mindən çox insan iştirak edir. Andrey Babiş rəsmi olaraq Çexiyanın ikinci ən varlı şəxsi hesab olunur. Bu varidatın çoxuna korrupsiya yolu ilə nail olan baş nazir 2 ildir ki, bu posta təyin olunub. Qeyd edək ki, ümumiyyətlə, Çexiyada korrupsiyaya qarşı mübarizə bir neçə ay əvvəldən başlayıb. Bəzi məmurlar vəzifəsindən azad edilib, bəzilər isə özləri istifa verib. Polis və ədliyyə orqanlarının araşdırmaları daha geniş aparılacağı gözlənilir. Hələlik, bu araşdırmaların xarici ölkə vətəndaşlarını da əhatə edib etməyəcəyi bəlli deyil. Amma bu olarsa, Azərbaycan məmurlarının böyük əksəriyyətinin ciddi problemlə qarşılaşacağı qaçılmazdır. Məmurlarımızın qanuni yolu əldə etdikləri böyük pulların çox daşındığı ölkə məhz Çex yolu. Ermənistan hakimiyyəti ilə Qarabağ separatçıları arasında düşmənçilik getdikcə artır. Paşinyan 5 iyulda axşam saatlarında yenidən bildirib ki, əvvəl dediyi kimi Qarabağda müəyyən qüvvələr var müharibə törətməyə və torpaqları verməyə çalışırlar ki, sonradan buna görə də məsuliyyəti onun boynuna yıxsınlar. Erməni baş nazir həmin qüvvənin Qarabağdakı separatçı hakimiyyət olduğunu bildirib. Bu inanılmazdır. Mən Qarabağlarla görüşümdə münaqişənin həlli ilə bağlı görüşlərimi açıqlamışam. Bütün iştirak edənlər hamısı mənimlə razılaşıb. Ancaq Qarabağa qayıdandan sonra bu insanlar Facebookda yazdılar ki, Paşinyan torpaqları Azərbaycana verir. Bu adamlara onların rəqs tərəfdaşı bir dəfə də münaqişənin həlli barədə danışmayıb deyə Paşinyan bildirib. Qarabağ separatçılarının rəqs tərəfdaşı dedikdə o, eks-prezident Sarkisyanı nəzərdə tutur. Bu yaxınlarda internetdə yayılmış videoda Sarkisyanın işğal rejiminin rəhbərləri ilə birlikdə oynayıb tost dediyi görünürdü. Bütün bunlar xeyirlə nəticələnməyəcək deyə Nikol Paşinyan bildirir. Rusiyada fəaliyyət göstərən jurnalist Fuad Abbasovun ölkədən deportasiya edilməsi ilə bağlı apellyasiya şikayətinə baxılıb. Moskva Vilayət Məhkəməsi Ximski Şəhər Məhkəməsinin qərarını qüvvədə saxlayıb. Bu barədə jurnalistin vəkili Teyyub Şərifov məlumat verib. O bildirib ki, qərarla razı deyirlər və kasasiya şikayəti verəcəklər. Vəkil Fuad Abbasovun yaxın günlərdə Azərbaycana deportasiya olunacağını da söyləyib. Artıq deportasiya qərarı qüvvəyə minib. Ona görə də Fuad yaxın günlərdə Rusiyadan deportasiya ediləcək. Qeyd edək ki, Rusiyada deportasiya həftədə 2 dəfə 2-ci və 5-ci günlər olur.